Ne danışım, eşin göz kabağını nedir? Eşine bakıflar, hemşeki kimi. Bakacak işine, nömrəni ver, vermişim. Özürüm, haber yok, bir de getmişim. Gel, kapılar üzümə bağlı olur. İcra hakimiyyatına söylüyorum. Kanalımıza Gəncə şəhər sakini Əli Əliyev müraciət edərək bildirir ki, o xəstəliyi üzündən heç bir yerdə işləyə bilmir və xəstəliyi ilə bağlı aldığı pensiyanın isə çatmadığını deyir. Əlavə edir ki, evsiz olduğu üçün o məcburi köçkünlərin ev verildikdən sonra çıxdığı yataqxanada qalır və bildirir ki, orada qaldığı üçün isə köçmüş məcburi köçkünlərdən olan şəxslərdən birinə kiraya pulu verir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, ona yataqxanadan bir mənzil verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ne danışım, eşit göz qabağını nədir? Nətər yaşıysan, nətər dolanırsan? Çox ağır vəziyyətdir. Nə vaxtdan bu vəziyyətdə yaşıysan? 5 ildir. Harasa müraciət etmişsən mi evlə bağlı falan? Etmişəm. Nə deyiflər bəs? Eşinə baxıblar. Həmşəki kimi, baxacaq işinə, nömrəni ver, vermişəm. Yola verməliklər. İllərlə gözləyirəm, xəbər yox, bir də getmişəm, gəl qapılar üzümə bağlı olur. İcra hakimiyyatına söhbət edir. Evsiz eşsiz alınmam, kirada qalır. İndi hal-hazırda harada yaşasın, o ünvan da denə. Qaçqınların... Gəncə şəhəri, hara? Gəncə şəhəri, Almistroy qəsəbəsi. Bina qaçqınların, Kəlbəcərlərin binasıdır. Artık olmuyor. Bak şeraiti görme şeraiti yaşıyor. Tamam. Tövledim, tamam bir de evde indi aç kapını yani yaşadan şeraitini tanış olsun. Sen hastalığı da bu evde tapmıştın değil mi? Vay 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 buradan nefsi gelir. Bura qabaq töyük sizə saxlayırdı. Yığışdırdım elədim ayda 50 manat verirəm. Qalıram bu şeraiti. 50 manat? Bura ki, dövlətin balansındadır. Burada yani... Düzeyir, mən qeyd edeyim ki, yani burada... Onu deyim ki, burada qaşqınlar hərəsi 6-7 və yələnifdir. Dövlət də buna qarışmır. Bizi qaşqındır, Allah köməkləri olsun. O vaxtı qaşqınlar gələndə gəncə cəmatı onları çay, çörək, yemək, evlə təmin eləmək isə tamısını... Ama indi qaşqınlar Gəncənin yerli millətinə təsəvvür eləyin kiriyə padval verir də, yəni yataqxana verir. Yox, hələ yaxşı onu verirlər. Yəni şəraitdir, işıq yox, qaz yox, yox. Sənədlərin var xəstəliklə bağlı, onları da göstər də. Ona da göstər, qoy görsünlər ətraflı. Nə var, şəraitə bax. Bu nə şəraitdir? Nə var, qaz balonu. Buranın işığı, qazı zaddı, heç nə yoxdur buranın. Yox. Xəstələndim 3 ay vərəm dispanserində yatdım qardaş. Xəstəxanada yatdım. Adı nədir? Nerv patologiyada. Belimdə yırtıq var. Hə, bel yırtıq onunla. Bəli, onunla mən qrup alıram. 3-cü qrup 120 var. Belə ki, mənim bu zirvə ürəyim olduğuma görə 93-cü ildə avariya düşdüm oradan mənə. Böyrəyimi çıxartdılar. Yəni dövlət dövlətliyi eləsə, mənim kimi vətəndaşlar belə şəraitdə yaşamaz. Sən istəyirsənmiş, sənə bir ev versinlər, bir ən azından bir ofisdə olsa versinlər, heç olmasa aldığın 120 manat pensiya ilə dolana biləsən. Heç olmasa onunla dolana biləsən, artım yoxdur. Qardaş, mən onun üçün də... Həmin aldığın pensiyanın 50 manatını demək olar ki, evə verirsən. Hə, evə verirəm, qalan da işləyəm, aklımı görür. İndi görək də görək dövlətin buna fikirləri nə olacaqdır? Siqet pulum yox. Göz qabağında da görmə çəkirəm. Tütündür? Hə, təmizləyirəm, çəkirəm. Şəraitim bu, sən eləyim, nə varım? Qazancım yox, işləyə bilmirəm, 57 yaşımda. Ev problemdir Əli kişi çünki, yəni evi yoxdur bu adamın. Yəni, buna kiriyə verirlər evi, bu evi heç olmasa dövlət bunu versin də, bu evi heç olmasa gəlsin də danışsınlar, danışa aparsın, icra hakimiyyətlə müraciət olunur. Heç olmasa danışsınlar, bu evi, yəni Əli kişiyə versinlər, buradan bir ev versinlər, boş otaqlar o qədərdir ki, qaşqından yiyələnib hərəsini bir yerdə kiriyə verir. 6-7 dənə evə yiyələniblər burada. Niyə? Nəyə görə, nəyin əsasında ki, yəni gəlib burada həm... Gəlsə gəldi yerli qaç təyməsi deyil bu.